Sen ailen buradaydı, ben buradayım. Zalim'den danışırsan sen. Hiç vaxt ben seninle aile olmayacağım, Oktay. Bu adam sözünü şüpheli yapar. Bir söz deyin bil. Arzu buradadır, narahat olma. Eyle ki de altı benim. Bilər ki, biz bilirik, kaçıb gedər yenə. Sizin vecibizə deyiləm, əmə. Dərdimiz torpaq. Oktayın ev məsələsi nə eləyəcəyik? Ev zad yoxdur.